Sen dostlar necəsiniz? Mən Aysel Cümşildə bu cinsində yeni bir video ilə qarşınızda olacağım. Bugün çox ama çox gözəl bir video olacaq. Bu oyun, bu video oyun videosu olacaq. Ancaq bu başqa bir elə bil ki oyundur. İstəyirsiniz o oyunu Play Market'da yazın. Daha sonra sizə göstərim. Baxın, mən elə bil ki, burada bir dənə oyun var. Panda oyunları shoot'a yazmışam. Bunu belə elə bil yazırıq. Burada elə bil ki, belə deyim də, mən bunu yükləmişəm. Qəşəng oyundu, maraqlı oyundu. Həmçinin, əslində bu da var. Bunu da yükləyib oynayaram. Bu da maraqlıdır. Yəni, burada sarıdırsa sarı da şarika atır. Və bala pandayı qurtarır oradan da. Yəni, bu da həmin oyundu. Elə bil, bunun başqa cürüdür də bunun elə bil ki. Belə isə oyunumuza başlayaq. Oyunumuz bu oyundur. İstəyirsiniz biraz öncə deməli keçək oyunumuza. Bir saniyə. Deməli dostlar, mən yüklədiyim oyun budur və o maraqlayan bir oyundur. Bubble Shooter 5 Panda budur. Megabayta da baxdıqda onu da qəşəkdir. Yəni megabayt da tutur. Belə isə keçək oyunumuza. Deməli oyunun başlanğıcı belədir. Qoy açsın. Biraz deməli oyunun xodunu alacağam. Çünki yəni nə buna? Yəni şey səssiz biraz da yəni səs gəlir də. Oyuna tıklayırıq və oyunumuzu oynayırıq. Gördüyünüz kimi mən əslində bu oyunu oynamışam. Yəni 1-2 gün əvvəl yüklədim bu oyunu. Və ona görə də demək şeylədir. Bunu yüklədim, yəni maraqlıdır bu. Deməli sizə başa salım oyunu. Bu pandamızın əlində mavi şarik var. Bunu qırmızı da eləyə bilərik. Mavi şariki atacaq mavi şarikə. Yəni onu atmalıyıq. Yəni mavi şariklərə. Hansını olursa. Hə, onda burada pandalar var. Uy. Balaca pandalar. Burada balaca pandalar var. Onları qurtarmaq üçün eləyəcəyik. Baxın, ikinci pandamız gəldi. 6 Uy. 6 dənə dostlar pandamız olmalıdır. Hələ 2 dənəsini qurtarmışıq. Əgər qurtara bilməsək, tülkü onları yeyəcək. Yəni, mən bildiyim qədər belədir, yəni. Yəni qurtaramazsaq. Bir də dostlar onu deyim ki, əvvəl 32 abunəçi idik, amma indi 31 abunəçi. Sizdən yəni xahişim odur ki, bircə yəni 100 abunə olaq, yəni bunu bitirək də. 100 abunə olsaq, yəni oradan o tərəfə ürə çox abunəlikdir də. Mən istəyirəm ki, tezliklə olaq da, yəni olaq və 100 abunədən sonra çox qəşək videolar gələcək. İndi siz hansı oyun istəyirsinizsə, o oyunlardan da həmçinin gələcək. İndi oyunumuza baxaq. Buradan sadəcə bura ata bilərəm. Əslində mən bu elə bir həvəslə öyrənək kanalını açmazdan əvvəl düşünmüşdüm ki, yəni başqa bir vlog videolarda çəkə bilərəm, amma sonra düşündüm ki, yəni bunları çəksəm yəni nə olacaq ki? Dərs çəksəm daha da yaxşı olar. Ona görə də oy, nə etdim mən? Hə. Ona görə də mən istədim ki, dərs videoları çəkim. Gördüyünüz kimi şirin pandalardı. Əslində bu oyunu mən balaca vaxtdan bəridir ki, bilirəm. İstədim ki, keçən səfər yükləmək istədim mən bu oyunu. Hələ o vaxtdan da yüklədim.
Burada dostlar 15 şansımız var. 0 olanda veya 5 şansımız olanda onda anapanda yani vazgeçmek zorunda zorunda olur da yani. Tamam mı zileceğim? Ha kırmızılar ilerek. Yəqin ki oyunu başa düşdünüz şərtini. Amma vaxt yoxdur da burada. Sadəcə burada şanslar var. 10 şansımız var hələ ki. 2 dənə balamız qalıb onlarda. Sağ. Bizə dənəsi qalıb. Onun da belə. Baxın 5 hamili bıraktı yazılıbdı. Öncələ vazgeçmək zorunda qalır. Burada sarı olsaydı dostlar. Bunu işlədim. Neyim də? Aha, yaşıl vururum. Sarı, ayda sarı harda da burada. Bunu eləyim görüm ekranda. Ücretsiz yazılmışdı yani orada. Yes, qutardıq balapandan. Yəqin ki oyunu başa düşdünüz. Bir iki oyunda oynayaq. Bir de kısa oyun olsun istəyirəm. Nə video olsun istəyirəm. Yəni başqa oyunlarda yorumlarda yaza bilərsiniz hansı oyun yəni güclü o oyunu şey eləyim. Yəni onu deyin, mən eləyim. Bunlar Bu arada dostlar, bu video YouTube'a yükləyəndə bu videonun altında bir link qoyacağam. O link mənim Telegram səhifəmin linkidir. Yəni orada bir dənə də kanal açmışam. Orada ora katılıb orada demək şey edə bilərsiniz. Yəni ingilisində orada yeni videolar paylaşacağam, eləyəcəm. Oradan görə bilərsiniz. Linkini bu videonun altında paylaşacağam. Deməli Bu arada narahat olmayın. Yəni şey dərs videolarını da çəkəcəm. Onu da deyim də 3-4 dənə unitlər qalıb. Onlar da reviewların hamısını eləmişəm. Bir dənə 3-4 dənə unitlər qalıb. Onlar da eləsəm dostlar, onda qutaracağam yəni 5-ci sinif dərslərindən. Dərslərindən daha doğrusu. 6-cı sinifə, 7-ci sinifə də keçəndə onda da yəni o həmin dərsliklərdən onda belə deyim çəkəcəm videolar. Dostlar bu oyunda oynayıb daha sonra videomuzu yəni sona çatdıracaq. Çünki yəni axır vaxtlar videolarım çox olur 27 nə bilim nə. 27 dəqiqə nə bilim çox olur da. Yəni 27-dən də çox olur.
Oyunculara biraz kısa video silam edeyim. Şirin şirin pandalar çıkıyordu. Telegram adında program var dostlar deməli. Orada elə bilmən kanal açmışam. Sizsiz Telegram haqqında biraz sizə deyim. Telegram elə bilcim sizin WhatsApp-da kontaktlarında olduğunuz bir proqramdır. Yəni orada WhatsApp kimidir. Orada zəngləşmə, mesajlaşma olur. Ona görə mən də Telegram-ı yüklədim. Telegram səhifəm var. Onu deməli o elə bil ki qrupumu orada yaratdığım kanalımı şey paylaşacağım bu videonun altındakı. Yəni deməli siz də ora girin və orada dincilisiz videolar falan paylaşın. Onda da maraqlı biri olsun. Yetdi ayda dostlar qazana bilməyəcəksən. Ben bu şansım var mən kullanmayayım. O tərəfdən eləsəm. Buradan eləyəm. Beş hamlə qaldım. Dostlar qazana uda bilməyəcəm. Bu da ücretsiz, bunu da eləyim canım. Biraz reklama baxaq dostlar, reklama baxaq daha sonra açılsın. Aha, 2, 1 aldım. İndim. Aşağı. 1, aydat. Dostlar damladım bu yerine. Aslında bunu şey edə bilərik 99 qəpiklə ama da yoxdur. Belə dostlar, videomu bəyəndinizsə like etməyi və abunə olmağı unutmayın. Sizə dediyim Telegram qrupunu da girərsiniz, ora katılarsınız, siz də bir üye kimi orada iştirak edərsiniz. Sağ olun.